Gəncə şəhəri Məsədi küçəsi 32-də yaşayan sakinlər illərdir ki, onlara qaz xəttinin çəkilməməsindən, telefonun olmamasından və nəticəsində övladlarının soyuqda və təhsilsiz qaldığından şikayət edirlər. Sakinlər bildirir ki, dəfələrlə Azərqaza və Gəncə telefon qovşağına yazsalar da, qəbullara geçsələr də bugünə kimi onların həyatlarında heç bir şey dəyişməyib. Daha ətraflı video müraciətdə. Salam əleyküm. Əskərovik Batelman oğlu, Gəncə şəhərinin sakiniyəm. Hal-hazırda Məsəti qəsəbəsi 32-ci küçədə yaşayırıq. Bizim böyük qlobal problemlərimiz var. Bu problemlərdən biri Azərqaz qazla təmin etmir və dəfələrlə müraciət etmişik. Heç məhəl qoymur və bununla bağlı nə qədər müraciət etsək də, kimlərəsə dəfələrlə ərizə yazsaq da, məktub da yazsaq, yəni heç bir faydası yoxdur. Yəni indi qış aydır, evlər çox soyuqdur, həddindən artıq soyuqdur, pandemiya dövrüdür, xəstəliklər artan dövründə yəni Azərqaz qazdan təmin etmir. Bir çox sakinlər odun peçindən yaşayırlar, bir o odun peçindən də odun tapmaq mümkündür. Yəni, təri tüsü, zəhərlənmə ehtimalı çoxdur. Yəni, odun eləsi var ki, işdən gəlir, yara bilmir, yorğun olur. Yəni, bir çox problemlər var. Mənim özüm şəxsən elektrik sobalarına istifadə edirəm. Elektrik sobası da günə 6 manat, 7 manat yazır. Ev tikdirmişik, evin içində oturmaq mümkündür. İşləyirik, maaş görmürük. Yəni, qazandığım maaşın çox hissəsini elektrik enerjisinə verirəm. Günə 6 manat, 7 manat pul istifadə oluruq. Eləcə də bu küçədə rabitə xətti yoxdur, internetimiz yoxdur, hansı ki dövrün əsas tələblərindən, tələbatlarından biridir. Yəni, təhsil naziri deyir ki, uşaqlar onlayn dərslərə qoşulsun, amma internet xətti yoxdur, rabitə xətti yoxdur. Nəylə qoşulsun, nəylə? Megabayt da internet paketləri alırıq, həftəyə 10 manat görmür. Həftəyə olmaq görmür. Yəni, problemlərimiz çoxdur, dəhşət çoxdur. Yəni, hətta, belə deyim, biz Azərbaycan vətəndaşıyıq, yəni, bir çox yəni, məmurlara səslənirəm ki, sizin də övladlarınız övladdır, bizim də övladlarımız övladdır. Yəni, sizin kabinetiniz istəyir, evləriniz istəyir, amma gəlin ki, görün, qonaq dəvət edəm sizə, qonaq çağırın, gəlin, baxın, görün, nətər yaşayışdır, nətər yaşayırıq. Hətta konstitusiyaya belə əməl etmirsiniz. Konstitusiya maddə 12-ni açın, oxuyun. Azərbaycan vətəndaşının layiqli həyat səviyyəsi təmin edilməsi Azərbaycanın ali məqsədidir. Bizim də həyat səviyyəmizdə qaz yanacağı yoxdur. Biz sizdən qaz xəttinin çəkilməyini istəyirik. Ayrı nə istəyirik? Qaz pulunu da özümüz verəcəyik. Başqa burada heç bir böyük bir problem yoxdur. Həm hər dəfə deyir ki, layihə gələcək və nə vaxt gələcək bilinmir. Burada yaşayan sakinlərin əksəriyyəti kasıb ailələrdir. Və buna baxmayaraq, qaz olmadığına görə bir çoxları kiriyə çıxır, bir çoxları qohumların evinə sığınır. Nə vaxta qədər? Mən Qulyev Hüseyin, Ayaz oğlu. Problemlərimiz ondan ibarətdir ki, qardaş, qışın günüdür qazımız yoxdur. Küçənin qazı yoxdur. Küçənin qazı yarıya kimi çəkilib, yarıdan o tərəfə yoxdur. Bir çox yerlərə, orqanlara şikayətimizi bildirmişik, icra hakimiyyətinə və qaz dərəsinə, Gəncə şəhər qaz dərəsinə bildirmişik və bunun nəticəsində heç bir cavab yoxdur. Cavab odur ki, istədiyimiz yerə şikayət eləyə bilərsiniz. Biz də ki, əlimizdən gələni eləyirik və körpə uşaqlarımız olduğuna görə gördüyünüz kimi odundan istifadə eləyirik. Pandemiya devridir, heç bir yerə çıxa bilmirik, imkan yox, iş yeri yox və nə ilə yandıraq, nə ilə istəyək ki, evimizi, uşağımızı. Bu körpə uşaqlar gələcəyin bir İkididir, bir qəhrəmanıdır, döyüşçüsüdür, zabiti, əskəri mi deyim? Yəni, bu uşaqların istiliyini təmin eləmək lazımdır. Xahiş edilən bütün orqanlardan, bizi izləyən bütün qardaşlardan, bacılardan, bəylərdən bu qazla bağlı bizim şikayətlərimizə baxsınlar və bizim qazla bağlı problemlərimizi həll eləsinlər. Nə qədər pul verirsiniz oduna ay ərzində? Hər dəfə maşınına 80 manat pul veririk. Neçə gedir o? O da gedir bir ay, ay yarım. Yəni işlətməyinlə baxır da, hava yaxşı olanda az yandırırıq, hava soyuq olanda çox yanır. Bu qədər. Quliyeva Gültəkin Nizami qızı, Seviş qəsəbəsində yaşayıram, 4 övladım var. Qazdan əziyyət çəkirik, gördüyünüz kimi, yəni körpə uşaqdır, qazımız yoxdur, gecələr soyuqdan donur uşaqlar.
Nə bilim, imkanlı şəxslər özləri, yəni aramızda 50-100 metr məsafə var. Hər kəs öz büdcəsindən çəkir. Bizim qazımız yoxdur. Xahiş edirəm prezidentimizdən bu bizim dərdimizə əlaç tapsın. Çox xahiş edirəm. Yəni bizim imkan yoxdur çəkdirməyə. Evimiz gördüyünüz kimi imkansız insanıq biz. Az təminatlı ailəyik. Yəni bəs yeməyi nə də bişirirsiniz? Yeməyi də balon qazdan. Yəni evdə də körpə uşaq var. Balon qazda təhlükəlidir biraz. Adam ehtiyat eləyir. Hər dəfə yandıranda yəni problemlidir də yəni qardaş. Əskərova Şəhla Səməd qızı. Artıq 3 ildir ki, Gəncə şəhər Məhsətə qəsəbəsi 32-ci küçədə yaşayırıq. Biz keçən dəfə də sizin kanal vasitəsilə nazirlərə, dövlət başçılarına, Azərqazın müdürünə səsləndik. Gəldilər, baxış etdilər yanvar ayının 16-sında. Bizə dedilər ki, küçənizin ana linası yoxdur, sizə hələ ki araşdırılır. Yəni mən bilmək istəyirəm ki, açıq-açıq bu torpaqları satıblar. Və bilməyəcəklər ki, bu torpaqlarda insanlar gəlib ev tikib yaşayacaqlar və bunun kommunalını düzəltsinlər, qazını təmin etsinlər. Ana linada mən gətirib qoymalıyam ki, mən özüm çəkeyim. Yəni mənim buna gücüm çatırsa, mən niyə səslənirəm? Üzümü tuturam buradan prezidentimizə. And içərkən əl qoyub Quran-ı Kərimə ki, bəs bizim rifahımızı yaxşılaşdırılacaq. Hani bizim rifahımız budurmu deyin? Yəni gələcəyin əskərini böyüdürəm mən evimdə. Bunun səhər bir gün böyrəyi soyuqdan soyuq dəymədən sıradan çıxsa, mən bu övlad hansı vətənə yararlı olacaq? Yəni hansı vətənə, hansı dövlətə yararlı uşaq böyüdürük biz? Bilmək istəyirik. Biz də dərdimizi danışırıq, nazirlərə də deyirik, səslənirik, Azərqazın başçısına səslənirik. Gəncə şəhər icra hakimiyyətinin Nazim Əlimə səslənirik. Hələ ki üzünü görməmişik, tanımırıq Nazim Əlimi. Gəlsin bizim dərdimizlə maraqlansın. Gəlsin yaşasın bizim yerimizdə. Övladının bir saatlığı bizim soyuq otaqda qoysun getsin. Görsün ki övladının ayağı buza dönür yoxsa yox. İndi biz bilsinlər ki nələr çəkirik də gəlsinlər görsünlər. Niyə nəzarətləmirlər? Niyə gəlib baxış olunmur axı? Neçə dəfə axı biz şikayət edirik? Nə zamana kimi bu belə gedəcək? Bunun da bir sonu olmalıdır. Nədir, mən gətirib ana linyana öz büdcəmdən mi qoymalıyam? Nəyə araşdırılır? Teröristlər yaşayır burada. Cinayət işi gedib burada. Nəyə araşdırılır? Nə araşdırılır? Bizdə səbəbini desinlər ki, bu şey araşdırılır. Bu şey araşdırılır, biz də kirimişcə səbirliyək. Yəni nə zamana kimi? Artıq 3 ildir. Bir 10 ildir dözməliyəm mən buna. Nə zamana kimi? Mən onun dərdindən evimi satdığa qoymuşam. Niyə görə? Zülüm zillətlə ev tikib yaşayırıq. Niyə görə mən evimi satdığa qoymalıyam qazsızlıqdan? Burada yaşayan sakinlərin bəziləri gedir qohum əqrabasında qışı bir tər keçirir qalır. Bəziləri kirayə çıxır. Niyə nə zamana kimi biz didərgin olmalıyıq evimizdən? Niyə? Niyə də səbəb desinlər? Bizim yerimizdə gəlib qalsınlar bizim çətinliyimizi görsünlər.